hasara çekirler. Ərazini hasara çekmek istiyorlar. Bütün millet kalkıp ayağa belediye sədrine deyir ki, belediye sədrine, siz gelin xahiş edirəm bir de bu ağacı çekin bir de. Ağacın yaşına bakın. Bu ağacı kim sənətləşdirir? Kim kopça verir bu ağaca? Binəqədi rayon sakinleri yaşadıkları ərazidə olan ağacların kəsilməsi və hasara alınmasına görə aksiya keçiriblər. Vətəndaşlar bildirir ki, baş verən halın heç bir qanuni əsası yoxdur və bu ərazilərin hasara alınması barədə təqdim edilən icazə sənədləri saxtadır. İcra hakimiyyəti nümayəndələri sakinlərə dəstək olduqlarını bildirsələr də vəziyyət dəyişilməz olaraq qalır. Eyni zamanda aidiyyəti orqanlara müraciət etmiş olan vətəndaşlar oradan da məsələ ilə bağlı qənaətbəxş açıqlama ala bilməyiblər. Kanalımız vasitəsilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət ünvanlayan sakinlər bildirirlər ki, onlara həmçinin yaşadıkları ünvandakı iki şəhid üçün bulaq tikdirməyə də şərait yaradılmır. Heç bir layihə və əlavə vəsait tələb etmədiklərini, bulağı öz şəxsi büdcələri hesabına quracaqlarını qeyd edən vətəndaşların daha ətraflı öz dilindən eşitdik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Yaradan bu ağacları təxribatları. Bu ağac niyə bugünkü gün hasara alınmalıdır? Bu boyda ağacı Ekologiya Təbii Sərvətlər Nazirliyinin prezident, cənab prezident, bu boyda ağacı niyə hasara alınır? Baxın, hasarların izləri də var. Baxın, hamısı, baxın, qazıqlar hamısı hasara alınırlar. Niyə? Nə üçün? Hansısa işbaz 140 minə satdığa qoyub ona görə? Bura alanlara səslənirəm. Heç kim buranı bilməsin. 140 min satışa qoyub saxtakar işbaz. 140 minə sən nə satırsan, haranı satırsan, camaatın həyatını kimə satırsan, utanmırsan, ölmürsən, hanı 4 ildir qalmışsan burada. O bura birinci gün gələndə, 2017-ci ildə, mən onu çəkdim qırağa, dedim oğlum, sən burada heç nə dikə bilmərsən. Sənə bizim yolumuz... Kimə söylədiniz, kimə dedin? Mənim Fuad Quliyevə. Fuad Quliyev kimdir ki? Sən burada heç nə dikə, ulduzun oğlu. Dedim, sən burada heç nə dikə bilmərsən. İndi sən bax, tikim sən də bax. Bəli, 4-cü, bu adam kimi arxaydı bilmirəm. Bir daha şey edirəm, məni əsəbləşdirməyin, həmin adamın adını çəkəcəm. Görmə gör, oğlum gedib, amma yenə gərəkirsə adını çəkəcəm, oğlu işləyir. Oğlu hal-hazırda vəzifədədir. Biz elə bir xalqıq ki, meyitləri qəbirdən çıxartdırdı. Xalq qalxdı ayağa, prezident dedi ki, meyitləri çıxardın, qəbir sandıqdan aparın, fəxri xiyabanda bastırın. Onda da xalqa terrorist deyirdilər. Amma prezidentin əmrinə meyitlər, 18 dənə meyit qəbirdən çıxarıldı. Sərəncamı varsa da ləğv olunmalıdır. Qanunsuz sənədi ləğv olunmalıdır. Sonda bu 3 binanın sakinlərinin adından deyirəm, öz şəxsi vəsaitimiz hesabına ərazimizə 2 dənə şəhid gəlib. Rəşad Ağayev, Ülvi Hacıyev, kömrük kapitanıdır və 280 Salim Məktəbin şagirdi Rəşad Ağayevin. Biz burada həmin ərazidə şəhidlər bulağı tikdirmək istəyirik öz şəxsi vəsaitimiz hesabına. Cənab prezident, bizə o şəraiti yarat ki, layihəsində istəmirik sizdən, pulunu da istəmirik sizdən, heç bir şey sizdən tələb eləmirik. Sadəcə imkan yarat ki, işbazlardan torpaq al ver bizə, şəhidlərinin ruhuna şəhidlər bulağı tikilsin. Vəssalam, sizdən xahişimiz odur. İcra hakimiyyəti də, nə bilim, əmlak komitəsi də qulağın açılışına gəlsin. Bundan başqa biz sizdən heç nə istəmirik. Xalqın sizdən heç nə yox. Sonda bir daha özünə borc bilib Binəqədi Bələdiyyəsinin sədri Nürsəl Eminovdan həmin şərəfsizlərin adından üzr istəyirəm, icra məmurlarının adından üzr istəyirəm və bir daha təşəkkür edirəm xalqın yanında olduğu üçün. Sağ olsun, onun kimi oğullar var olsun. Bir iki nəfər onun kimi... Beş dənə Nürsəl müəllim kimi burada icra müəllim olsun Binəqədi rayonunda, bəs idi Binəqədi rayonunda. Bir də Binəqədi rayon polisi. Bəli, onlar bizə halal olunlar. Həmişə xalqın tərəfindədir. 100 dəfə deyir ki, götürün bunları, aparın sakinləri. Yəni onlar bizə toxunurlar. Oturur, durur, polis nə hədəli. Bu dəqiqə polisi çağıracağım, sizə aparsın. Deyə mənə çağır da, biz də polis də bizim kimi insandır. Mer polisin, hansısa məmurun evinin qabağında gəlib hansısa obyekti diksə, onu günəş ışığından məhrum eləsə, kiminsə xoşuna gələr?
bir empatiya qurun, bir bizim yerimizdə özünüzü təsəvvür eləyin. Niyə mənim bircə mənzilim var, 10 mənzilim yoxdur sizin kimi? Bircə mənzildə 5 sakin, 10 sakin yaşayır. 5 sakini günəş ışığından kimin məhrum eləmək hüququ var? Nə dərəbəylikdir? Dərəbəylik deyil, hal-hazırda vəziyyət yaxşıdır. Ağlımız 5 il, 10 il bundan qabaqki vəziyyətə getməsin. Bugünkü gün prezidentə çox yaxşı ətrafında Hikmət Hacıyev kimi yaxşı oğullar var. Xalqın səsini çatdıranlar var. Və vəziyyətdən hamımız xəbərdarıq. Və bugünkü gün Hikmət Hacıyevə də buradan səsləndirik. Xanım, belə çıxır ki, Ulduz Quliyevin oğlu heç kəsdən qorxmur. Elə bil ki, prezident odur. Sakinlərə barmaq göstərir, barmaq silkələdir. Dünən 70 yaşında insanlar 5-ci bölməyə piyada gedirlər. Düzdür, polis əməkdaşları dedi ki, maşın təhlilinə gedir. 70 yaşında insanlar dünənlər. Hamısı 5-ci bölmədə izahat verirlər ki, burada bir nəfər şikayətçi deyil. Burada bir necə nəfər şikayətçi var. Və ak tərtib eləmişik ki, nə qədər bələdiyyəmizin sədri üçün söylənə. Biz ak tərtib eləyib imza atmışıq. Mürsəl Eminova qarşı olunan haqsızlığa qarşı. Bugün bələdiyyə sədrinin gözü çıxırsa, gözünü çıxardırsa, icra məmuru, onu işdən çıxardırsa, onda nə bilim bu vətəndaşın nə yerlədir? Yaman belə, çox belə özünüzü layiqsiz apardı belə deyim ki, yəni o tutduğu vəzifədən sui-istifadə edirdi, məhkəmənin adından sui-istifadə edirdi, öz vəzifəsindən. Məmur öz başlanlığı öz məsələsini açmışdı. Artıq sözlər deyil. Bəli, nalayıq sözlər işlətdi burada xanımlara qarşı. Sonra bax bu yana. Bax bir, bax başarı. Hasarı alanda qırmışdılar. Sonra şəkin, çünki cəmaat tökülüşəndən sonra şəkin əməkdaşları gəldi buranı. Baxın, hamısını hasarı almışdılar. Qaydan pəhlə gətirmişdilər. Həmin disklər məndə var, fevral ayının 16-sında bir nə qədər ayın polis idarəsinə də vermişəm həmin diski. Cəlal Cəlalının tək qatındadır. Həmin diski lazım olarsa necə qazılıb, nə vaxt qazılıb, hamısı videolar məndə var. Həmin diski də mən sizə təbir verməyə hazıram. Xanım, rayon icra hakimiyyəti nə deyir bundan bağlı? Bir nə qədər ayın icra hakimiyyətindən dünənlər iki nəfər nümayəndə gəlmiş ki, heç valla tanımadım o kimdir. Sadəcə deyirlər ki, biz sizin yanınızdayız. Yanınızda olub nə eləyiblər, mən onu bilmirəm. Yanınızdayım. Necə yanımızdadır ki, iki gündən bir hələ əlinə hasar alır, gəlir? Ümumiyyətlə, icra tərəfindən sizə təzyiqlər olur? Yox, xeyr. Ümumiyyətlə, bizə yerli orqanlar tərəfindən təzyiq olmur. Mən yenə bir daha Binə Qədir ayın polis idarəsində öz təşəkkürüm. Onlar qoruyurlar bizi, onlar heç vaxt qoymurlar bizə. Sağ olsun Binə Qədim polisləri, halaldır. Polis idarəsi olmasa, deməli, onlar bizə apayır. Bilanları olsa, tutub apararlar. Pajarını gətirib ki, kimsə özünü yandırsın, biz söndürək. Bəli, dünənləri pajarını gətirib ki, kimsə özünü burada yandıracaq, mən də söndürəcəm. Pajarniklər əlində şlanqla durub ki, bu dəqiqə buranı sulayacaq. Ay pajarnik, ay fövqə, ay kəmalətin. Sənin pajarnik odun deyə, bax gör, hara göndərmişsən başını. Sabah üçün ilə yalansı da belə baxanda zəhd olunubdur. Sən hara, sən hara çalacaqsan pajarnik odunu, harada yandıracaqsan, sən buranı da hasara atan, pajarnik maşınlar haradan geçəcək? Ay kəmalətdir. Çox şey hallandırıb, istəyirsən çox şey deyim, özünüzü yığışdırın, axırıncı dəfə sizə deyirəm, elə eləməyin ki, bunu ona kim satıb, kim verib, onun da adını çəksən, tütür, xeyr, adını bunlar komitəsi, bunu Kərəm Həsənovun vaxtında bu satılıb, çıxarışı Kərəm Həsənovun dövründə verilib, çıxarışı Binə Qədir verməyib, bunu bizə əmlak komitəsi verib çıxarışı. Binə Qədir Bələdiyyəsinin vaxtında satılmışdır. Xayətin İskəndərov satıb buraları. Mən tanımam, telegram alınmışam, telegramanın cavabı gəlir. Cavabı gəlir. Xayətin əlimə, dev həlimə, onda da iş batır qızım. Kimin səhv ucbatından biz bu sinir krizlərini keçirdirik? Gəlin, tapılsın bu kimdir günahkar? Ya bu sənət ləğv olunsun? Alternativ boş ərazi versinlər bu insana. O qədər boş ərazilər var ki. Uyğun yer tapılsın, geçsin obyektini tiksin də. Yaşılığı... Ağac qırılmağa, ağacın hasarı almağa son qoyulsun. Fevral ayının 16-sında Binə Qədir ayın polis idarəsində hal-hazırda icra məmurlarının özbaşınlığını görür. Cəlal Cəlalının təhqiqatındadır. Ona məhəl qoymayaraq təhqiqatın cavabı gəlməyərək, bilənləri özbaşınlıq davam edərək hamının
burada bütün qonşular şahiddir. Əraziyə hasar çəkməyə cəhd göstərmişdilər. Üstümüzə nə bilim polisi tökülür. Fövqəladə hallar nazirliyinin maşını gəlir. Amma bir daha onu da dəqiq eləmək istəyirəm. Binəqədi rayon polis idarəsindən mən təşəkkür edirəm. Birbaşa Naçalnik Milisamız, polis rəisimiz Musa Musayev, 5-ci bölmə rəisimiz Cavid müəllim İsmailov dün şəxsən özü ərazidə idi, vətəndaşın yanında idi. Bir nəfər də dövlət nümayəndəsindən bələdiyyə sədrimiz Mürsəl Əminov olub, onunla payı o olub ki, ekologiya. Bəli, ekologiya da gəlmişdi. Bircə Mürsəl Əminova deyilən söz o ki, sənin gözünü deşərik, sənin gözünü çıxarmaq icra məmurları deyir. İcra məmurları dünən burada at oynadırdı. Bəli. Öz başnalığı idi. Hətta bələdiyyə sədrinə deyir ki, mən səni işdən çıxartdıraram. İcra məmuru kimdir ki, xalqın seçdiyi bələdiyyə sədri, icra məmuru kim olur? Cənab prezident, Ədliyyə Nazirliyi Baş İcra Probasiya Şöbəsinin rəisi kimsə, bir Binəqədi rayon icra probasiya ilə maraqlan, gör nəyin gücünə gəlib bu boyda. Yaxşı sərəncamı var, biz bağacı yemirik, içmirik, qulluq eləyirik, öz hesabımıza su verir, şoçu qoşmuşuq. Sən xanım, ağaclar niyə hasar alınmalıdır? Ağacın nə günahı var? Burada bir məqsəd var ki, ağacları ərazi satdığa qoyulub. Mən həmin saytı sizə göstərəcəm. 140 min manata satdığa qoyulub. Onun üçün də gələn alıcı qoymur, çünki qonşular hamı əraziyə tökülüşür. Hətta alıcı da gəlib bura. 2000 behləri batıb, 2000 behlərin alandan sonra gəlib 2 dəfə icra məmuru sənə nə olub? Deyir ki, məhkəmə qərarı var. Məhkəmənin qərarından sui istifadə edir, məhkəmə səlahiyyətlərindən sui istifadə edir. Məhkəmənin səlahiyyətində deyil harasa hasar çəkdirmək. Sən nə qədər savadsızsan ki, özün savadsızsan, qarşındakın da savadsız bir rəqinə. Memarlıq şəhər salmanın izni olmadan, hanı memarlıq şəhər salmanın əməkdaşları? Niyə gəlmirsiniz? Gəlin deyin ki, bu aranı satmışam. Ağaçdırma haqqı. Bəli, Akif Abdullayev. Son qoyulsun. Son qoyulsun. Son qoyulsun. Son qoyulsun. İcra hərəkətləri də vermişəm ki, vəziyyətdən narahatsınız. Bəli, Siz gəldiniz. 3 ildir məhkəmələrdə. 5 ildir məhkəmədə. 5 ildir məhkəmədə. Bu dövlətin bir rəsmi olaraq şikayət eləmisiniz. Bəli, xanım. 5 il, 5 il. 3 ildir məhkəmələrdə. Yenən krizdən Qarabağ yalmaq. Dayanandı bura. Nəyəsəsi, bu bölgədə millət bölməyə tökülüşəcək. Yolu kəsin olmasa. Hamısı yolu kəsin. Bu bölgədə bir dəfə heç olmasa qanunla işləsinlər də. Qazilərimiz var həyətdə. Veteranlarımız var həyətdə. Hamı düşün aşağı. Burada iki şəhidimiz var. Ümumi Hacıyev, Rəşad Ağayev. Burada mən öz hesabıma onlara bulaq diktirəcəm. Cənab prezident, sənə səslənirəm. Bax, həmin bu ərazidə xahiş edirəm ərazini çəkin. Bu ərazini sizdən istəyirəm. Öz hesabıma iki dəfə şəhidimizə bulaq diktirəcəm. Heç bir işbaza, nə bilim, alverçiyə bu ərazini satın eləməyəcəm. Burada iki şəhidimizin biri kömrü zabitidir, Ülvi Hacıyev, biri 280 sayılı məktəbin şəhididir. Bəli, bizim məktəbdən Rəşad Ağayev şəhid olub, bizim məktəb yoldaşımız. Biz elə istəyirik ki, Rəşad Ağayevin adına şəhidlər bulağı eləyək. Şəhidlər bulağı tikiləcək. Burada heç bir işbaz bunu ala bilməz, verməyəcək. İzin verəcək. Şəhidlərin adına bulaq tikiləcək. Mənim məktəbdən bulaq tikiləcək. Xahiş edirəm, Cənab prezident, sizə səslənirəm. Həmin bulağı öz hesabıma iki şəhidimin, iki ərazi şəhidimin, Ülvi Hacıyev və Rəşad Ağayevin ruhuna şəhidlər bulaq tikiləcək.